Davam edelim. Zənglər qoşulacaq. Bu ayrı məsələ və ilkin bir daha hatırladırıq. Seymur studiyamızdadır. Bütün iddialar ona qarşı idi ki, o döyüb, o vurub. O da deyir, mən vurmamışam. Əksinə, o bir gün o damda qalırdı, bir gün kafedə, bir gün çolluqda, belə çobuqda çıxsa deyək. Evə gəlmirdi, içki içən idi və hamı ilə də dalaşırdı. Yəni, mənim adımı çəkməklə deyildi. İlkin də, Solməz xanım da buradadır. İlkin, bildiyim qədər nəsə sən irad bildirim. Sən düzgün iradın olmayıb reklam arası. Hər halda burada... Yox, məlum, adamı sənə gəlmədi. Davam edirik, davam edirik. Davam edirik burada. Mikrofonlar bağlıdır. Mikrofonlar bağlıdır hamıda. Hamıda mikrofonlar bağlıdır. Əyləşin. Əyləşin. Çox xahiş edirəm. Mikrofonlar hamıda bağlıdır. Nə baş vermişdi ki, səs mən danışana kimi kəsilmişdi. Mən onun açıqlamasını verim. Söhbət ondan gedir ki, bir saniyə, bir saniyə, bir saniyə. Söhbət ondan gedir ki, sakit olağın. Çox xahiş edirik. Söhbət ondan getdi ki, Seymurun, daha doğrusu ilkinin Seymurla görüşü ilə bağlı bir konflikt yaranmışdı burada ki, o görüş necə baş tutub. Bu barədə daha danışmırıq. Aydın, söhbət oldu. Yenə də reklam arası. Reklam arasında bu barədə söhbət eləyəcək. Bu ayrı məsələ. Bu mikrofon kimin mikrofonu idi? Bu... Sakit olaq. Sakit olaq. Sakit olaq. Sakit olaq. İlkin. Ata, xahiş edirəm. Xanım, xahiş edirəm. Aydın, danışmırıq. O barədə söhbət olmayıb. Özünüzə söz çıxarmayın burada. Özümüzdən sözlər çıxartmayaq. Siz şikayət... Zar doktor, zar doktor, zar doktor. Olmaz, zar doktor, zar doktor. Davam edirik, sakit olaq, çox xahiş edirəm. Və salam, o mövzu, danışılan mövzu dayandırılsın. Keçirik yerə də bu bir məsələyə.
Mən biraz əvvəl qeyd elədim ki, Kür Polis İdarəsində bu ekspertiza, yəni döyülmə olan halda mütləq qaydada ekspertiza olunmalıydı. Bu barədə mənə bir neçə izləyən vəkillərimizdən də zənglər gəlir ki, bəli, orada məcburi ekspertiza olmalıydı. Bu ayrı məsələ. Seymurun iddiası var idi ilkin bayaq. Dedi, yarımçıq qaldı o söhbətimiz ki, cah bir gün orada qalırdı, bir gün burada. Bu barədə nəsə eşitmisən mi sən hiç? Xeyr. Eşitməmsən. Olsaydı eşitərdin mi? Ən azından balaca qəsəbədə qalıram, əlbəttə ki. Seymur, səndən izahat alanda davanla bağlı dedin, olmayıb davamız, hə? Bəli. Heç vaxt dalaşmamışsan? Xeyr. Bütün kəhətlə dalaşdı, bir səninlə dalaşmadı. Çünki mən pasiyanı bunlara gelirdim, gəlir. Mən bir dənə onun mənə dediyi oydu ki, sən Elnurun tərəfində idin, bayaq öz qayını onu anası evinə aparmadı. Mənə bir kəlmə zəng elədi, bir kəlmə zəng elədi. Dedi, Elnura benzin tökürəm, mənə anamı gətməyə aparmır. Amma dedim, mən apararam. Allahımıza and olsun. Həmən bu xanımla oturduk, getdik, qardaşının önündə də bir istəkən çay içdik Qarabağlıda. Gəncə şəhərində, meçidlərdən aşağı dönəndə Qarabağlı kəndi var. Oradan da anasını götürdüm, gətirdim, çürtdüm evinə. Sağ olsun, haradasa bir 4 ay, 5 ay bu xanım baxdı ona. Bir dənə xahiş edirəm, olar. Efirdən daim Elnura, əmim Sərvanə. Zəhmət olmasa efirə qoşulsun. Daim Elnur efirə qoşulsun. Kimdir xəttə? Adını çəkəkmi? Adını çəkmirik. Hər halda qonşulardan biridir. Adını onda qoyaq, Nərmin qoyaq. Nərmin xanım, hər vaxtınız xeyr olsun. Alo. Alo. Nərmin xanım, telefonu yaxın tutun, eşitək sizi. Hər vaxtınız xeyr olsun, canlı yayındasınız. Hər vaxtın xeyr, qadın hanım, hər vaxtın xeyr. Sizi salamlayıram, Armül müəllim. Çox sağ olun. Oradakıları da salamlayıram. Yaman haqsızlıqdır. Baxın, gəlin sualı mən ünvanlayıb. Siz kətdən zəng eləmsiniz də, belə deyək, həmin kətdən. Bax, tam səmimi, çox xahiş edirəm. Ağ bir çək bir xanıma bənzir səsiniz. Ona görə inandıram ki, düzgün danışacaqsınız. Bu, rəhmətli İsrafil içki içən idi mi? İçən idi, intihası deyilə ki, içən idi. O, ölümündən 2 ay qabaq içibdi. Baxın, qabaqlar çox içən zadda ölüydü. Sonra o arağa qurşandı. Qurşandı. Hə, bax, ölümündən 2 ay qabaq. Bəs, orada burada yatmaqları olub? O insan xeyli həyat keçirməyibdi. Orada burada yatmaq söhbəti olmayıb, hə, kafedə falan? Yox, yox. İşlə də sürünə-sürünə öz öyünə gələn adam olub. Deməli, içən olub da, möhkəm içən? Hə, içən olub. Bax, 2 ay, o insan 2 ay içib. Onlar xeydiydilər. Ondan sonra da o insanı döydü ermənicəsinə, qəddarcəsinə, hamıdan bunu bilir. O, Seymur çox yalandan danışır. Ermənicəsinə, qəddarcəsinə çox döydü. Yəni, vəşitəsinə döydü. Kim, Nərminə xanım, kim kimi döydü? O, Seymur onu ermənicəsinə döymüşdü. Harada bildiniz, haradan bilirsiniz? Deyir bütün kənddə. Onu bütün istansı danışırdı. Onun ölümündə də biz getdik. O, yas yerində də iştirak elədim, biz yalandan deyir. O, yas yerində o təzə ölmüşdü. Yox, iştirak eləyib yasda? İştirak elədim, mən orada iştirak elədim. Səni soruşmuruq, ay xanım. Deyir ki, Seymur yas yerinə gəlmişdi mi? Yox, yox, gəlməmişdi. Yaxşı, xanımınla necə olub münasibəti? Xanımınla yaxşı, çox yaxşı. Baxın, onlar təhlə adam idi. Gedərdilər, işləyərdilər, gələrdilər. Öydə nə tapardılar, onu sakitə yiyərdilər, qalxardılar. Bax, bunlar belə adam olub. İstəyirsiniz də stansiya ilə danışın, bax, el olunurlar. Sən balaların qabağına çıxarsın. Balaların da olur. Ver yalan deyənə, aydındır. Sən nəhkəri var cəmatdan bu cür danışmağa. Cəmatdan deyir ki, balayla varsa da sən. Sənin ixtiyarın yoxdur. Mən deyir, düzün demək lazımdır, ilkin nə deyir? Bəli. Kişi sözün düzünü deyək. Mikrofona. Aqil bəlimin sualı var, bir saniyə bayaq. Seymur.
yerleşe. Yani burada təsəvvür edin, bəzi halları biz da səs bağlıyırsa nəyə də bağlayırıq? Bir saniye. Təqdir etməyə çağırmışdır. Ya bir dəqiqə, hə? Mən bura təqdir etməyə çağırmışdır. Siz elə dediniz, o da reaksiya. Təqdir eləmədi. O, sən reaksiya verdi. Bir dəqiqə, sal mikrofonu açalım. Bir saniye. İndicə xanım ora qoşulub, sən deyirsən Allah balaların qabağına qarğış edirsən. Mən qoyun sözüm, nə ola, bir saniye, hamı sakit olsun. Hamı sakit olsun, hamı sakit olsun. Yəni biz burada bir, tağım əli, bir situasiyayla qarşılaşmışıq ki, bilmirik ki, o da and içir, bu da and içir. O da sözünü deyir, bu da sözünü deyir. Yox, yox, bir dəqiqə, siz kənddəkiləri dindirməlisiniz, amma qapı qonşunu yox. Qapı qonşu aydın iki tərifləyəcək. Amma indi bir küçə oyanı. Dünən kənddən zəng elədilər də, dedilər ki, Seymur Gül düz deyir. Yəni, o kişi belə idi, içki içən idi və s. Əslində, bu xanım da içki içdiyini... Yox, içki içmək o demək deyil ki, onu öldürməlidirlər, döyməlidirlər. Mən onu deyirəm. Yəni, məsələ odur ki, sadəcə indi qapı qonşu aydın ki, onun tərəfini saxlayacaq, başqa şeylərdən. Amma biraz uzaqda yaşayanlar orta mövqə tuta bilər. Çünki onlar hər gün üzbəüz gəlir, onlar heç vaxt bir-birinin əleyhinə danışmayacaqlar. Və səlam. Yox, pozğun demədi, dedi, pozğun sözü olmadı burdan, olmadı. Olmadı da, nə olar, xaric edirəm. O dedi ki, or keçirdi yəqin ki, o Seymur Aynuriyə kömək eləyirmiş rəhmətli. Bu xanım da qıskanırmış, şimdi sən mənə demədə, indi belə dedi də. Yəni, bundan ötürü sözü sözə calamayaq da, xaric edirəm. Olmayan şeyi demək də olmaz. Seymur, sən... Sən cürbəcür sözdə aləmi qatır, səni qoymursun cəmağa sözü, otur da... Seymur, polis bölməsinə dedik bayaqlarım, getdin. Düzdü, onu niyə ekspertizi yaparmadılar, rəhmətli? Qaynınla qardaşat qaz elədi. Ekspertizadan da. Bəli, ekspertizadan atqaz elədi. Ekskumasiyadan yox, çıxarılmadan yox. Hələ sağ idi, onu ekspertizaya aparmalıydı, Kür polisi. Onu bilmirəm, mən deyə bilmərəm, amma o gedib mənim əlimdə nərzə vermişdi, gəldi həmən Emin əlimdə, məni axtardı. Mən də onun atamın yası idi, deyim, bir saat xaric elədim ki, bir saat qonaqlarımı yola salım, gəlim. Qonaqlarımı yola saldım, gəldim. Allaha and olsun, 2 saat, 3 saat biz onu axtardıq. Tapa bilmədik. Kimdən? Siz o polis araçdaşı təsdiqləyə bilər? Bəli, niyə təsdiqləyə bilər? Kəndi axtarmışsa üzvləşmək. Bəli, bəli, oradan da gəldik qaynənəsinin qapısına. Qaynənəsində dedi ki, mənim kürəkənim Səidi dəlidir, baş çatmır. Hər gündəki, bu dəqiqə, gedin maraqlanın. O insanın günü gündüzü yüzkiyə zəng eləyir. Bir dəqiqə. Onu kətdələrə qoydular ki, simeyli kim yüzkiyə vurmaq, o adamın kim olmağını dəlalət gətirmir. Tapmaya bilərsən, harasa fəhlə gedib işləməyə, haradasa olub, 2 saat polisən sən axtarmısan. Onun soçanda xanım, onda deyərdilər ki, işçi adamdır, fəhlə adamdır də, hamımız fəhləyik. Deyərdilər ki, haradasa işçidir də, haradasa işləyir, fəhləli eləyir. Niyə deyirdilər ki, kimlə nə zorçusuzu, içib alqaçdı, görün, harada keyf yatır, hası yəsiz öydə, hası kolun dibində yatır. Niyə elə deyirdilər? Günüz vaxtı nətər ola bilər bu gün? Mən nə bilim nətər olur? Emin müəllimdir, Emin müəllim. Bu dəqiqə zəng elən soruşun. Əgər o cavablar deyilmişsə, günahkar. Yaxşı, Seymur, sənə 2-3 dənə sualım var. Onun döyülməsində iştirak eləməmsən? Necə döyülməm? Yəni, başa düşmədimi verin sualı. Onu döyməmsən ki? Tövbə yox. O döyülən vaxt harada olmuşsan? Mən o döyülən vaxtı, orada yer var, orada oturub uşaqlarına çörək yedim. Onda xəbərin var da sənin? Yox, mən onun... Nə bilin, hansı tarixə düşür? O, mənim müsəvir çağrımda, sonradan öyrənibdə, indi yəqin deyib. Məndə şahçılarım var. Yaxşı, yox, bir dəqiqə. 2 ilin müddətində hətta əzbər çörək yediyini də bilir. Həmən o, mənim müsəvirəndə, mən dedim, qardaş, öyrən polisə gəlmir. Bildim, hansı uşaqlarla çörək yiyirdiniz? Orada Müşfiq var, bir dənə məktəbdə axıran işləyir. Aha. Bir də qonşu, qapqapıya qonşu, Rəşad. 3 nəfər, elə mi? Hə, o uşaqlar bir dəmə. Bazarın içində? Bəli. Kimin obyektidir? Telman. Telman özü oradaydı? Bəli, oradaydı. Nə qədər oturdunuz orada? Orada təxminən 1 saat, saat yarım. Yaxşı, belə deyək. Gəl. Bəs sənə görə, sənə görə. Sakit amma. Görsən ki, şübhələr sənin üstünə gəlib də. Sənə görə onu kim döyüb? Deyə bilmərəm. Sən heç maraqlı dur. Maniyaya görə maraqlı olmalıdır, mənim bu işlərim yoxdur. Çünki şübhələr sənin üstüvədir, bax gəlb sən bura. Sən heç maraqlı deyilmi ki, bunun əsl döyəni kimdir? Mən nə bilim, mən gedim, mən özüm gündə, mən 3 dənə körpə şuağa dəmir vaqonda baxıram. Geyib günü 10 manata, qolumu baxsız. Günü 10 manata mən o qapıda, bu qapıda. Heç kəs günü 10 manat işləmək deyil. O 3 nəfər var, çörək yediyin, onların nömrəsini bilirsən? Yox, birinkini bilmirəm, birinkini bilirəm. Bilsin, niyə zəng edilmək lazımdır onlara? Biri qonşu olub da dedin. Bəli. Biri kim idi? Biri də məktəbdə... Əslində, Tağım əlim, çox yerində suallar verdi. Məsələ burasındadır ki, cavab gəlir ki, nə
Ne yaxşı yadındadır Seymur 2 il bundan qabaq kiminlə çörək yedi, harda yedi. Hansada? Məhbət xan, bu çox çox rahatdır. Rəhmətli İsrafil Seymurdan şikayət edib ki, məni Seymur döyüb. Seymur da gedir polisə, deyir ki, mən döyməmişəm. Deyir, yaxşı, filan vaxtı, filan saatda haradaydın? Deyir, Teyman kafesində, bazarın içində. Yanında kim vardı filan kəs? O verdiyi izahat təbii ki, bu günləri Seymurun yadında qalmalıdır. Bu çox məntiqlidir, Məhbət. Yaxşı, gəlin bir... Ondan əlavə, üzr istəyirəm, ekspertiza məsələsinə hər dəfə toxunur. Ona mən deyim, təşəkkürlər bildim, davam edək biz. Təşəkkürlərdən sonra mütləq ekspertizadan danışaq mütləq.